Prezidentin xalqa müraciətini gözyaşları içində dinləyənlərdən biri də Real TV-nin əməkdaşı əslən Laçınlı olan Samirə Səfərəliyevadır. Əlbəttə bu gözyaşları sevinç gözyaşlarıdır. Çox danışmaq istəmirəm, mikrofonu uzadıram Samirə xanıma və onun hisslərini bölüşmək maraqlı olardı. Samirə xanım, sizin doğma yurdunuz Laçın işğaldan azad olundu. Artıq Laçın rayonu Azərbaycanın nəzarət altındadır. Gecə saatlarında Azərbaycan ordusu daxil oldu Laçına. Sizi öncə təbrik eləmək istəyirəm. Nə hisslər yaşayırsınız və Laçın ümumiyyətlə sizin üçün nədir? Təşəkkür edirəm. Çox sağ olun. Hamını təbrik edirəm. Bütün Azərbaycanı təbrik edirəm. Səhərə kimi yatmayan bütün Laçınları təbrik edirəm. Həyəcanlıyam biraz. Laçın... Mən Laçında sonuncu dəfə 89-cu ildə olmuşam. Ümumiyyətlə, mən Laçının qışını, baharını, payızını görməmişəm. Mən Laçında ancaq yay aylarında olurdum. Ona görə Laçınsızlığı yay aylarında daha çox hiss eləyirdim. Laçın mənim üçün, Laçın mənim canımdır, Laçın mənim qanımdır, Laçın mənim anamdır, Laçın mənim atamdır, Laçın mənim hər şeyimdir. Samirə xanım, Laçına gedəndə ilk... Gedəcəyiniz, baş çəkəcəyiniz yer hara olacaq? Laçının alınması barədə xəbəri gecədən bilirik, rəsmi şəkildə. Amma Ali Baş Komandanın dilindən bunu eşitmək xüsusi bir hüzur verir, xüsusi bir özəllikdir. Və onun səs tonunda çox məlumatlar var və bu da çox önəmlidir. Bu məlumatı biz aldıq. Bütün Laçınlar Laçına qovuşdu. Bütün Azərbaycan Laçına qovuşdu. İlk gedəcəyim yer təbii ki, icazə veriləndən sonra Laçın şəhərinin aşağısında, ayağında deyirlər, qəbirstanlıq var, babam oyur orada. Bu dünyadan Laçın niski ilə köçən anam və nənəmin, onları da qovuşdurmaq istəyirəm Laçına və ilk görəcəyim iş təbii ki, onların məzarından torpaq aparıb ora səpmək olacaq. Bir daha sizi təbrik edirəm, Samirə xanım. Sizin simanızda bütün Laçınlıları təbrik eləmək istəyirəm. Həm söhbətim Real TV-nin əməkdaşı əslən Laçınlı olan Samirə Səfərəliyeva idi və biz şəhərin digər yerlərinə qoşuluruq və hazırda orada əməkdaşlarımız var. Onlar bizə ən son məlumatları çatdıracaq.